Dünyada ilk dəfə Estoniyada ekoloji cəhətdən təmiz avtobuslar fəaliyyətə başlayıb. Belə ki, Tartu şəhərində uzaqdan idarə olunan avtobuslar sərnişinləri daşıyarkən görünüb. Sözü gedən nəqliyyat vasitələri hidrogen yanacağı ilə işləyir. Avtobuslarda sərnişinlər üçün 6 yer nəzərdə tutulub. Riskləri minimum endirmək üçün avtobusun maksimum sürəti saatda 25 km müəyyən edilib. Hazırda avtobuslar test rejimində işləyir.